deputat xeyr. Yəni belə çıxır ki, səs də verməmisiniz. Səs də verməmişik. Və nə əcəb, yəni seçkilərdə səs vermək? Hə, seçkilərdə deputat seçir. Hələ ki təəssüf ki, hələ seçkilər olmayıb da səs vermək üçün. 2015-də olmuşdu. Əvvəl olub, 2015-də bəlidir. Onda səs vermişdinizmi? Xeyr verməmişəm. Səs verənlərin səbəb yəni ki, bilmək siz nə görə səs verdilər? Səs vermək odur ki, yəni ki, onların qeydiyyatə düşmək üçün də səs vermək odur. Yox, bilirəm. Yəni, mən belə başqa bir şey nəzərə tuturdum. Yəni, tutaq ki, siz hansı səbəbdən səs vermirsiniz? Nəyə görə səs vermək? Kimə səs vermək? Prezidentə mi səs vermək? Yox, deputatın. Deputatın, deputat prezident mi olmaq istəyir? Yox, yəni, parlamentdə sizi təmsil etmək üçün. Xeyr, elə bir hələ seçkilər olmamış ki, səs verək. Yəni, 2015-də olmuşdur öncə. Ola bilər, əvvəl olub yəni. Əvvəl olub, bəli. Qanunsuzluqdan, yəni ki, deputat deputatı da, deputatın aylıq maaşı gəliri 1000 manat, 1500 manatdır. O deputatlığın, onsuz da deputatlığını hamı bilir. O səs verməsinin ona nə önəmi var ki, onsuz da deputat. Bəli, elə çıxır ki, seçkilərdə iştirak edib, seçkilər ki, o deputatdır, deputat deputatdır. Vergilər departamenti var, deputat vergilər departamentdə işləməlidir. Ona görə bəlkə seçkilər olubdur ki, yəni... Yox, ayrı bir şeydir. Yəni, parlamentdə oturan deputatlar, yəni 125 deputat var bizdə. Onlar, yəni, insanların... Siz jurnalist kimi maraqlanırsınızsa, yəni, jurnalist kimi var elə bir, əvvəl olubdur. Jurnalistlər də seçki kimi saymaq olar, onlar da seçmək olar jurnalist olaraq. Mükafatlandırmaq da olar jurnalistləri. Ola bilər.